Bir yanan ocağın qaralan közü, bir bəxtsiz atanın bükülən dizi, bu yurdun alnına yazılan yazı, şəhid. Qanın asimana qalxan buxarı, tanrıdan yuxarı, göydən yuxarı, atılan güllənin əhddən məzarı, şəhid. Haqsız divanların qurulan vaxtı, yerin göy üzünə burulan vaxtı, Tanrının kar olan, kör olan vaxtı, şəhid. Üstünə yükləsən parçalar dağı, nə var çiynində bu dərddən ağır? Kasıb qapısında qurulan çadır, şəhid. Ümitsiz gözlərin çatılan qaşı və ömrün bitməyən soyuğu, qışı. Səmadan asılı qalan göz yaşı, şəhid. Heç vaxt ərimiyən zirvənin qarı, arzusu yarım çıx, ümidi yarım. Mərmidən deşilmiş əsgər paltarı, şəhid. Gəlməyən sabahın itkin günəşi, yarımçıq bir baxtın yarım gərdişi, sinədən açılan yaylım ateşi, şəhid. Batan bir günəşin can verən bərqi, torpağa qan ilə çəkilən sərgi, üç rəngli bayrağın dördüncü rəngi, şəhid. Üç rəngli bayrağın dördüncü rəngi, şəhid.